Bakının Yeni Kevin komandası Şuşa, Soçi'de keçirilən Kivin festivalında uğurla çıxış edərək ikinci tura keçib. Yanvarın 19-u və 20-sində baş tutacaq ikinci turda komanda münsiflər heyəti qarşısında çıxış etməli olacaq. Şuşa komandasını məşhur senarist və prodüser Bakılı oğlanların senari müəlliflərindən biri olan Müşfiq Abbasov yığıb. Müşfiq Abbasov uzun illərdən sonra ilk dəfə olaraq Bakıdan, Moskvadan və Rusiyanın digər şəhərlərindən olan gənc və istedadlı azərbaycanlıları başına toplaya bilib. Komandanın təşkilində Azərbaycan Diaspora Dəstək Fondunun xüsusi rolu olub. Şuşa komandası Kivin ilk turunda iştirak edən 300 komanda arasında ilk 8-liyə daxil olub. Hazırda bu komandalar arasında tamaşaçı rəğbəti ilə bağlı səs vermə aparılır. Человеком, который теперь есть у КВН.